Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Putin Bakıda nə qədər səs topladı? Rusiyada dünən başa çatan prezident seçkilərində Vladimir Putin 87,28% səs toplayıb. Digər namizədlər: Nikolay Xaritonov 4,31%, Vladislav Davankov 3,85%, Leonid Slutskinin isə 3,20% səs toplamağı bacarıblar. Viral Az'ın məlumatına görə Rusiyadan xaricdə prezident seçkilərində 372 min insan iştirak edib. Məlumata görə Bakıda 1,500-dən çox seçici səs verib. Rəsmi açıqlamaya görə Putin Bakıdakı səs vermədə 77,26%, Davakanov 14,23% səs qazanıb. Digər namizədlər daha aşağı səs toplayıblar.